Niderlandda MMA üzrə dünya çempionatı başa çatıb. Mundialda idmançılarımız uğurla çıxış ediblər. Paytaxt Amsterdam'a Azərbaycan MMA Pankration və Grappling Federasiyasının prezidenti Azad Əsgərovun rəhbərliyi ilə 8 idmançı ilə yollanan seçməmiz 5 medal qazanıb. 52 kilogram çəkil dərəcəsində qüvvəsini sınayan Fətəli Talıbov bütün rəqiblərini üstələyərək qızıl medala layiq görülüb. Eytiram Dərişov 62 kilogramda eyni uğru təkrarlayıb. Yalnız finalda uduzan Nail Əzizov 83 kilogramda gümüş mükafatla kifayətlənib. İmran Abbasquliyevlə Ömər Mutayev müvafiq olaraq 70 və 77 kilogram çəki dərəcəsində 3-cü yeri tutublar.